biz 90-cı ildə bu kəndə gəlmişik. Gələndə bizə finiski evlər tikdilər, verdilər ki, 7 il sroku var, 7 il yaşayandan sonra evlər dəyişiriləcək. Baxın, mənim bu evimlə bərabər kənddə neçə dənə ev yandı, içində qoca bir qadın yandı, bir dənə gəlin yandı, çıxarda bilmədik. Finiski evlərdə taxtadan tikilmiş, finiski evlər 90-cı ildə tikilir. Mənim evimdə də şükür Allah düzdür, ölüm olmadı, amma 25 il yığdığım, yığışdırdığım hamısı belə yandı getdi. İndi çox çətin bir vəziyyətdə yaşayıram. Baxın, nəvəmi belə görün necə bir yerdə böyütmüşəm. Burada böyütmüşəm nəvəmi. Nəvəm 2 yaşı var, hər gün xəstədir, ya danışa bilmir. Xəstədir uşaq. Nə imkanım yoxdur ki, aparam müalicə elətdirəm, nə evmə, hər yerə getmişəm, hər yerə müraciət eləmişəm, prezident aparatına qədər getmişəm, nazirlər kabinetinə qədər getmişəm. Özüm yaralı anayam, övladlarım hərəsi bir tərəfdə, qoca qaynatan, qışın günü, ürək 5 ildir. Artıq 5 ildir ki, mən bu vəziyyətdə yaşayıram. Baxın, bütün 5-imin hamısı yandı getdi, cəhənnəmə 5. Amma bir dənə köməkliyi eləsələr, evimi tiksələr. Baxın, belə bir şəraitdə yaşayıram, evim yandı təmiz. Budur, burada belə qaranlıqda mı? Beşlər var belə, bu formada, bu da otağın biridir. Pəncərəni tutmuşuq deyə qaranlıqdır. Prezidentimizə müraciət edirəm. Bilirəm ki, prezidentimizin bundan xəbəri yoxdur. Mən özüm dəfələrlə məktub yazmışam onun saytına, İlham Əliyevin saytına. Amma bəlkə də oxumur, bəlkə də oxuyur demirlər ona. Çox xahiş edirəm, mən prezidentimizdən çox xahiş edirəm. Baxsın, mən nə şəraitdə yaşayıram. Görün, baxın. Hər şeyim yanıb kül olur. Və bu şəraitdə mən körpə balamı, körpə nəvəmi saxlayıram, qoca qaynatam. Xahiş edirəm prezidentimizdə mənə kömək eləsin.